Ermənistanın baş naziri Nikol Paşinyanın diplomatlarla olan gərgin münasibətləri çərçivədən çıxaraq qalmaqala çevrilir. Paşinyan deyir ki, Vatikandakı keçmiş səfir Mikail Minasyanın ölkənin müxtəlif şirkətlərinin satışında müəyyən qədər payı var. Diplomatın isə buna cavabı çox da gecikmir. Özünün Facebook səhifəsində Paşinyanın ittihamlarına münasibət bildirən Minasyan qeyd edib ki, Paşinyandan fərqli olaraq mən birbaşa vasitəçilərsiz yazıram. Paşinyan isə AKK Jamanak qəzetində imzasız məqalələri ilə yanaşı, mətbuat katibindən oğurladığı Facebook profilində baş verənlərə operativ reaksiya göstərməyə cəhd edir. Bunları sizin diqqətinizə çatdıram. Siz Nikolay Vovayeviç Paşinyan, şəxsən cavab verəcəksiniz. 1. Dağlıq Qarabağ məsələsi ilə bağlı işğal edilən Azərbaycan torpaqlarının geri qaytarılması üçün gizli danışıqlar apardığınıza və mərhələli həllə razılıq verdiyinizə görə. Əvəzində isə hakimiyyətinizi əldə saxlamaq istəyirsiniz. 2. Oliqarxlardan pul götürdüyünüzə və bunun müqabilində onları qanunlara tabi olan sahibkarlara çevirdiyinizə görə. 3. Dövlət büdcəsindən 10 milyonlarla dolları açıq şəkildə oğurlayıb, pul və bonus şəklində sizinlə addımlayanlara verdiyinizə görə. 4. Cinayətkarlığa göz yumduğunuza, idarəçilikdə etdiyiniz səhlənkarlığa, dövlət əmlakının mənimsənilməsinə və oğurlanmasına, koronavirusun yayılmasını və ölüm faktlarını gizlətdiyinə görə. 5. Karantin zamanı ümumi fəaliyyətsizliyə və sosial məsuliyyətsizliyin təzahürünə görə. Nəticədə o insanları aclığa, qaranlığa və yoxsulluğa məhkum etdiyinizə görə. Hökumətin bağ evlərindən zövq aldığınıza və ehtiyac olmadan böyük məbləğdə təmir etdiyinizə, bahalı və mənasız gəzintilərə və başqa hər şeyə xalqın özü sizi mühakimə edəcək. Görünən odur ki, Paşinyanın uğursuz siyasəti yüzündən diplomatlar da artıq onun üzünə dururlar. Get-gedə onun diplomatlarla olan ziddiyyəti daha da dərinləşir. Söylənən fikirlərlə bağlı Bakı xəbərə açıqlama verən politoloq Məhəmməd Əsədullahzadənin sözlərinə görə, Paşinyan hər bir vasitə ilə əks düşərgəyə yaxın olan şəxsləri zərərsizləşdirməyə çalışır. Paşinyanın eks-prezident Sərkisyan Kürəşəni və Vatikanda keçmiş səfiri olan Mikail Minasyana qarşı korrupsiya mənimsəmə iddiaları irəli sürməsi əsasən bu qrupun zərərsizləşdirilməsinə hesablanıb. Qeyd edim ki, Sərkisyanın Kürəşəni ciddi varidata və diplomatlar arasında müəyyən nüfuza malikdir. Paşinyan qorxur ki, Minasyan ona qarşı siyasi cəbhə formalaşdırıb bu istiqamətdə onun mövqelərini zəiflədər. Ona görə də Paşinyan çalışır ki, Minasyanın da həbsinə nail olaraq daha da mövqelərini gücləndirsin. Hesab edirəm ki, diplomatların çoxunun Paşinyana qarşı qaldırılmasında əsasən Minasyan mühüm rol oynayır. O yüzden tərəflər arasında savaşın şiddətlənəcəyi gözlənir. Bu prosesdə Paşinyanın mövqeyi zəifləsə də, Minasyanın Paşinyan üzərində qələbə çalması mümkün deyil. Hesab edirəm ki, Ermənistanda kritik böhran bundan sonra başlayacaq və Paşinyan üçün çətin günlər gözlənilir. Göründüyü üçün Paşinyanın inqilabi islahatları isə artıq suya düşmüş olur.